yine penceremin kabağından kum tökülmüyor. Bütün bu kum bak. Ben penceremin kabağından. Düz pəncərəmə vuruyor. Qum götürülmüyor. Ama bütün pəncərəmə vuruyor. Qum hamısını vurur, küləy vurur hamısını çəyir. Günə bak, pəncərəmin gününə bak. Gedək bayra baxaq. Evimin altında var yine. Bu var neydi? Ayakkabı şkafı. Tikinti də davam edir hələ. Heç nə sökülüb elə deyil. Eyvanı da düz uzadıb, balkonda artırma eləyib, düz bax mənim balkonumun qabağına, biz mətbəx pəncərəmin altına. Heç nə var, biraz zəhd eləyib ki, nə oldu. Tikindi də əvvəlki yerində də var. Ördəyin hilini götürüb, mən ancaq ördəklər buradaydı. Bütün qum da mənim pəncərəmə vurdu.